Xəbərə keçməzdən öncə videonu daha çox insana çatdırmaq üçün bəyənmənizi xahiş edirik. Özbekistan Prezidenti Şavkat Mirziyoyevin qərarı ilə Konstitusiyanın dəyişdirilməsi məqsədi ilə referendum keçiriləcək. Yeni dəyişikliklərdə prezidentliyi müddətinin 5 ildən 7 ilədək artırılması nəzərdə tutulub. Bundan başqa yeni Konstitusiyada Özbekistan tərkibində mövcud olan Qaraqalpaqistan Muxtar Respublikanın statusunun dəyişdirilməsi planlaşdırılır. Yeni xəbər xəbər verir ki, bu barədə Atlas Araşdırmalar Mərkəzinin analitik təhlilində deyilib. Birincisi, Rusiya hansı dövlətə təzyiq etmək istəyirsə, həmin ölkənin içindəki separatçı fəaliyyətlərdən istifadə edib. Rusiyanın 2008-ci ildə Gürcüstana qarşı işğalçı müharibəsi, Abxaziya və Cənubi Osetiya separatçılarına hər tərəfli dəstək, 2014-cü ildə Qrım ilhaqı və Donbasda separatçı bölgə yaratması Mərkəzi Asiya ölkələrini, o cümlədən Özbekistanı narahat edir. Kremlin nəzarətindəki Rusiya mediası son vaxtlar Qaraqalpaqistanın keçmişi haqda, o cümlədən 1930-cu illərdə Rusiya Sovet Federativ Sosialist Respublikasına aid olması barədə yazılar yayımlayır. Bu təsadüfi deyil.